Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Cənubi Afrika Miss Bulgaristan 2007 qalibi Gergani Koçanova başından güllələnib. Biqaz axşamaz istinadən bildirir ki, 38 yaşlı modellə yanaşı, kriminal avtoritet, həyat yoldaşı Krasmir Kamenov Kuro onların mühafizəçisi və Gerganinin qulluqçusu da qətlə yetirilib. Hadisə mayın 25-də Cütlüyün Cape Town'daki malikanəsində baş verib. Hazırda faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, cütlük qanunla bağlı problemlərə görə 2015-ci ildə evləndikdən az sonra Bulqaristandan Afrikaya mühacirət edib. Krasmir Interpol tərəfindən axtarışa verilmişdi.